Ermənistan baş naziri Nikol Paşinyan keçmiş baş qərargah rəisi General Onik Kasparyanın Qazax rayonunun 7 kəndini Azərbaycanə qaytarmaq istəyindən danışır. Ölkə Təvətelqraf.com istinadla xəbər verir ki, bu barədə Joxovurt qəzeti məlumat yayıb. Onun iddiasına görə, Kasparyan baş qərargah rəisi olaran həmin kəndlərin Azərbaycanə qaytarılmasına əks etdirən sənədə ona imza atmaq istəyib. Baş qərargah rəisi dedi ki, bu kağızı imzalayıb dedim ki əllərimi kəsəcəyəm amma imzalamayacağam. Bunu görən 4-5 nəfər insan var. Qasparyan Taşiyan tərəfindən ona qarşı irəli sürülmüş bu ittihamların əsassız olduğunu bildirib. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Nizami rayonunda qeydə alınıb. İki avtomobilin toqquşması nəticəsində 1971-ci il təvəllüdlü Əliyev Qəhrəman Ağabey oğlu xəsarət alıb. Yaralı təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Muayene zamanı ona qapalı kəllə beyin travması və baş beyin əziyyi diaqnozları qoyulub. Faktla bağlı araşdırma aparılır.